Azərbaycanda evdən qaçan azyaşlı qızla bağlı dəhşətli faktlar üzə çıxdı. Bakının Ramana kəndində itən 15 yaşlı qızla bağlı təfərrüatlar məlum olub. Sabuncu rayon polis bölməsindən bildiriblər ki, gənc qız 7 gündən sonra tapılıb. Polislər gəncin həyatına dair dəhşətli həqiqətlər aşkar ediblər. Qız 11 yaşından ögey atası tərəfindən müqavimətli olaraq zorlanıb. Uşaq artıq dözə bilməyib, evdən qaçıb. Polis əməkdaşları qızın ögey atasını saxlayıblar. O tikintidə fəhlə işləyir. Gənc qız ögey atası ilə bir yerdə qala bilmirdi, o səbəbdən də evdən qaçırmış. Hadisələrin günahkarı ilk olaraq anadır, çünki o öz qızının təhlükəsizliyini qorumayıb. Biz əmin deyilik ki, onun baş verənlərdən xəbəri olmayıb deyə polisdən bildiriblər.